Salam değerli izleyiciler, hoş gördük. Bugün biz Pirallahı rayon Gülgön qəsəbəsindəyik. Burada da olmağımızın səbəbi təbii ki, vətəndaş müraciəti ilə bağlıdır. Demək, xatırlatma edim ki, vətəndaş Xankişiyeva Tamella Agat qızı, xaş edin bir dənə maskanızı taxın, Agat qızı. Demək, bizim redaksiyaya əvvəlcədən də müraciət etmişdir. O müraciətini mən xatırladım ki, sizə ki, qazla bağlı problemi var idi. Biz onu mətbuatda gündəmə gətirmişdik. Amma bugün tam ətraflı olaraq bu barədə sizə geniş məlumat verəcəyik. Demək, Xankişiyeva Tamella Agat qızının həyat yoldaşı, yəni uzun illər hərbi qulluqçu olub, özü zabit olub. Düzdür, şəhid olmuyor, amma dünyasını dəyişib, 6 il öncə dünyasını dəyişib. Yəni, bunu deməkdə məqsədim budur ki, bugün bu ailə, ailə başçısı olmadan idarə olunur. Ananın himayəsində, demək, bir ruhi xəstə övladı var, digər bir övladı ağır, xərçəkdən ağır əməliyyatlar keçirib, hazırda da biz onları sizə təqdim edirik ki, biraz öncə biz onları çəkdik, qadırda götürdük. Biz onları indi sizə təqdim edəcəyik. Demək, digər bir şəxsdəki, yəni o övladı var, o da hazırda işsiz bir vəziyyətdədir. Demək, ailənin üzərində çox az yaşlı uşaqlar var. Bir sözlə bu ailə çox acınacaqlı bir durumdadır. Çox bir bərbat bir vəziyyətdədir. Biz buranı gördük. Şahid olduq, düzdür, bizə məlumat verilən vaxtı çəkiliş göndərilmişdi bizə. Biz ondan qismən də olsa məlumatımız vardı, görüntüləri bilirdik. Amma biz bugün məcburiyyət qarşısında qaldıq. Ananın təkidləri qarşısında biz bura gəlməyə özümüzə borc bildik bir mətbuat olaraq. Ona görə də biz gəldik, gördüyümüz mənzərə doğrudan da ürək açan bir mənzərə deyil. İndi çox danışmayacağım. Bütün bu məsələlər barəsində xanımın, Tamella xanımın özü ilə söhbət aparaq, görək bu ailəyə rayon rəhbərləri, rayon rəhbəri və digər yerli orqanlarda münasibət necədir, bu ailə ilə ümumiyyətcə maraqlanırlarmı, bu ailəyə köməklik göstərirlərmi, ən azından bir zabit ailəsidir. Bura torpaqda can qoymuş bir kişinin ailəsidir. İndi elə birbaşa ailənin özü ilə danışaq, ananın özü ilə. Salam, xoş gördük, Tamella xanım. Siz bizim redaksiyaya müraciət edəndə düzdür, biz dözə bilmirdik. Ağlaya-ağlaya, çox belə dualar edirdiniz. Bizim ürəyimiz dözmürdü ki, borc da bildik, gəldik bura. Deyin görək, burada vəziyyətiniz nə yerdədir? Oğlum, bu dəqiqə, düzdür, Allahım razı olsun, təşəkkür edirəm sizə, gəlib çıxdığınıza görə. Özünüz gözünüzlə görür, çox acınacaqlı, çətin vəziyyətdəyəm. Oğlumun biri ruh xəstədir. Çox pis vəziyyətdir. Tapa bilmirəm onu. Gözünüzün qabağında bu oğlumdur, işi gücü yox. Gedir orada buraya görürüm 5 ma. Bu karantinə görə var ki, o da yoxdur. 10 aylıq körpəsi, 3 yaş yarımlıq körpəsi. Neçədən az yaşlı körpələr var bu evdə? Biri 3 yaş yarımdır, biri 10 aylıqdır. 2 dənə az yaşlı? 2 dənə bu. Sonra o xərkəndən əməliyyatı olan qızımın, uşağı bax, bircə qızı var, bu ayın 20-si 7 yaşı tamamı var. Sonra Yeznəm rəhmətə gedib, 7-ci sinifdə oxuyur, o da rəhmətli yoldaşımın elə familiyyəsində gedir, Xankişi və David Əhməkəoviç. Bu dəqə xəstədir, uşaq apardı onu həkimə göstərməyə, temperaturu var idi, krip olub. O da üstümdə, 12 başı ilə tək mən işləyirəm. 12 başı ailə? Bəli, 12 başı. Bir dənə yeganə işləyən? Yeganə işləyən oğlum mənəm. Əmək haqqınız nə qədər? Əmək haqqım 337 manat, o da 3-4 ay belə olub. Qabaq 159 manat idi, sonra qalxdı 217 manat. Yəni qısa müddət ərzində bu qalxıb? İndi qısa müddət, 4-5 ay, 3 aydır. Aydındır, aydındır. Biz bildik ki, 12 baş ailə üzvüsünüz. Bəli. 300 neçə manat? 337 manat. 337 manat ümumiyyətcə bu ailənin gəliri. Bəli. Dolanışıqdakı, təbii ki, bu məbləğlə acınacaqlıdır. Heç cür dolanışıq. İndi siz deyin, görün, bu vəziyyətinizlə bağlı
rayon rehberliğinin kabulunda olmuşsunuz mu? Derdiniz ona demişsiniz mi? Halinizi mi bu meseleden? Ben bizim icra başçısının kabulunda olun. O da siz. Matbuat, aydınlık getirenden sonra gelin beni apardılar. İcra başçısı kaydetti, gazı ben kestirdim. Gürcan'da burada mektedir. Milletin içinde iclas dedim, cana başı böyle. Sonra ikinci defa iclas olan dedi ne oldu, senin işin düzelmedi. Dedim yok cana başı. Yine de başı şeylerdi, tavşırık verdi. Ancak alınmır. Bu, bunlar hamısı bizim mətbuat vasitəsilə məsələniz işıqlanandan sonra bunlar baş verib. Qəbul ediblər, sözü deyiblər. Bəli, gəlib məni aparıblar. Amma köməklik eləməyiblər. Sadəcə olaraq başçı tapıb göstəriş verir. Kimlərə göstəriş verir? Manat müəllim idi orada. Manat müəllim sizin, aydın məsələ, kommunal rəhbəri. Bir də ki, icranın öz işçiləri idi orada. İcranın? Olan adları belki bilmirəm, biri rüyalı. O deyilən vaxtda nə qədər müddət keçib ki, işinizə baxmadın? Mən sizin mətbuata o vaxt... Təqribən, təxminən nə qədər vaxt olar? Bir ay olar da. Bir ay olar. Bir ay olar. Son necə oldu, nəticəni? Nəticə bir oldu ki... Bizim... Göstəriş verdi başçı. İşçilərinin bu işi həll edir. Həll edir. Sonra necə oldu? Mən dedi ki, bəs nə? Dedim, bax, mənim evimdə şikayət yoxdur. Tolun bu vəziyyətdə, indi siz də görürsünüz. İndi biz onların hamısını çəkəcəyik, bəli. Külək vurur, palas qalır, körpə uşağım var. Baş qapılarınız yoxdur, təbii ki, görürsünüz. Qapı yoxdur, qapı yoxdur, heç nə yox. İndi kuklanı da görərsiniz. Yox, aydındır. İndi göstəriş verəndən sonra, bugünə qədər nəticə nə oldu, nə oladı? Bir ev olun, cana başlığa etdi, dedi ki, nə? Dedim, bəs belə verə, qəddini bana. 2-3 dənə sirocunu adam ver, qoy, şikatür eləsinlər. Sağ olsun, Allahım razı olsun. Mənə adam verdi, şikatür olundu, düzdür. Bir maşın qum verdilər mənə, simendi özüm almışam. Simendi özüm oldu. Cəmi, burada belə çıxıcım, bir maşın qum olur. Bəli, bir maşın qum verin, simendi özüm almışam. Sonra bu evin içində də yenidə cana başının yanına getmişəm, bunu çoxdan olur. Getdim, dedim, vəziyyətim budur. Mənim uşaqlarım 12 başayla gedər, indi arzumda da baxarsınız. O evdə vagon kimidir, dolana bilmirəm. Aydın da acınacaqlı durumunuzu dediniz, vəziyyət bilirəm, gəlir məsələsi məlum olur. Başçı bunu da dedi, nə lazım, deyiləyəcəm, laf rəngə kimi deyiləyəcəm, Allahdan qorxuram. Mən namazqılan insanam, qəlb dedi, hər şey deyiləyəcəm. Hindi, ışqatır olun, tutaranlar... Yox, siz bizə bildirmişdiniz ki, oradan bildiriblər ki, yəni bilmədim amma demədiniz ki, kimdir, deyib ki, mətbuata bir də müraciət etməyin, sizə biz köməkli göstərəcəyiz. Onu mənə... Adın deməyin, ev yox. Bir nəfər mənə dedi ki, bibi, sən şikayətsiz adı eləmə ilə, heç an şeyləmə, görək nə olacaq. Axırı dəfə yaxınlaşın. Dedim, ay oğul... Veteran da sizin həyat yoldaşınız. Həyat yoldaşınız veterandır. Bəli, Qarabağın veterandır, o əlin olmalıdır. Qışqan zəhmət olmasa verin mənə. O gətirəcək, bir qışqan verin mənə. Onu bəyini biləcək hanı? Hə, ən azından mən heç bunu bilmədim. Yəni, bunu da demək lazımdır ki, Qarabağ veterandır, aydın. Bəli, aydın. O da bəyini biləcək olsa da... Bildim. Ecəş oğulların hamısı kamerada gedəcək, aydındır. Hələ heç bir xəbər yoxdur. Axırda o mənə söz verən adam, dedi, heç yana şikayət eləmə. İki gün... Sizə oradan dedilər ki, artıq mətbuata müraciət etmə, biz onu edəcəyik, onu edəmək, ehtiyac yoxdur, onu mən onlar hamısı qadırda gedəcək. İndi heç bir şey yox, ancaq evi şikayət elədilər, vəssalam. Aydın da, amma indi son olaraq, bax, indi siz müraciət etmədiniz mətbuata. Bir ayda gözləmişsiniz. Bəli, çox gözləmişsiniz. Sonra nə dedilər, bax, mənə o lazım. Sonra mənə dedilər ki, alınmır qaz. Yəni etmək. Hə, qaz alınmır. Sizə o deyən də, o şəxs də ki, o məmur da ki, dedi ki, mətbuata müraciət etmə, biz köməklik göstərəcəyik. Siz dediniz mi ki, ona ki, mən mətbuata müraciət etmədim, niyə köməklik etmirsiniz? Mən getdim, dedim. Dedim, oğlum, nə oldu? Dedi, bildi, bax, başçı da dedi, alınmır da, gücümün, əgər dedi, mənim imkanım olaydı, mən eləyərdim. Sizin də tələbiniz, istəyiniz nədir? Qazınızı çəkilməsin. Qazını çəkilməsin. Təbii ki, biz baxdıq və tamaşaçılarına da indi təqdim edəcəyik, qadrlarda gedəcək. Texniki şərti almışsınız. Bəli, bu deyək. Bildim, onlara ehtiyac yoxdur, onlar qadrlarda gedəcək. Məsələ burasındadır ki, siz texniki şərti də almışsınız. Bəli, texniki şərti aldım. Qazla da məsafəniz 100 metr... Yox, 241 metr. 241 metr məsafəsi var qazla. Bəli. Bunu, yəni yerli məmurlar sizə kömək edir. Eləmirlər. Qaza görə heç bir mənalı olaraq, yəni orada bildirdilər ki, daha kömək edir. Bəli, qaza görə başı qətiyyən danışmağıma bir ehtiyac yoxdur.
alınmır. Alınmır. Ben size kurban olurum, ben neyim? Cənab prezident deyir, asəminətli ailələr. Qarabağda canın qoyanlar. Şəhidimiz də var. Yoldaşım da de göz qabağındadır. Körpəli, iki xəstə üstündə. Üç atasız uşaq üstündə. Mən neyim? Balam gedib oğurluq eləsin, balalarını saxlasın. Aydındır, aydındır. Bəs necə doğurdan da, doğurdan da, dəyərli izləyəm. O mənim hamamım, o mənim, bax, orada sağ olsun. Yox. Onların hamısını biz gördük təbii ki. Burada əsas məsələlər, əsas nüanslara toxunmaq lazımdır. Dəyərli izləyicilər, doğrudan da həqiqətən bu ailənin vəziyyəti acınacaqlıdır. Amma burada bizi bir məsələ narahat etdir. Mən onu demək istəyirəm ki, təbii ki, bugün qanunvericilikdə icra hakimiyyətinin səlahiyyətində, yəni o elə bir büdcə yoxdur ki, hər bir astəminatlı aliyyə ev tikisi və yaxud nəsə olsun. Amma icra hakimiyyətinin belə bir büdcəsi var ki, belə ailələrə, ən azından astəminatlı ailələrə müəyyən qədər köməklik olunsun. Bunların hər birini qoyuram bir kənara. Bizim insaniyyətli borcumuz var ki, bugün insanlara, bugün imkanlı şəxslər imkansızlara köməklik göstərməlidir. Artıq bugün mən müşahidə edirəm ki, insanlıq hisslərimiz ölüb. Bunların da səbəbləri məlumdur hər kəsə. Amma bilməyənlər də, mən qısa deyim ki, elə şeylər var ki, bu cəmiyyətdə artıq insaniyyətli hisslərimizi öldürür. Ona görə də mən düşünürəm ki, mən hesab edirəm ki, bugün yerli icra məmurları, ya burada yerli icra orqanları, burada elə bir güclü bir məsələ yoxdur. 200 metrlik məsafədən, 240 metrlik məsafədən pul düymü ilə, ya nə bilim, yəni müəyyən bir az diametrli bir durbalarla onu bura gətirib təmin eləmək, insanlıq borcu olaraq etmək nə çətin işdir burada. Təbii ki, yəni burada heç kim deyə bilməz ki, kimsə etmək borcudur. Amma ən azından insanlıq borcumuz bunu etməyə bizə yol göstərir. Ona görə də mən hesab edirəm ki, Tamerlə xanımın sözündən məlum oldu ki, rayon icra hakimiyyəti göstəriş verir. Amma məlum, yəni burada biraz düşünürəm ki, ya onda icra hakimiyyətinin göstərişlərini burada icra etmirlər. Çünki Tamerlə xanım bildirir ki, iki dəfə tapşırıq verib ki... Bəli, üç dəfə. Üç dəfə tapşırıq verib ki, işlər icra olunsun. Bəli. Amma çox güman ki, yəni özünüz də şahid olursunuz ki, bugün bizim bura gəlməkdə, məcburə gəlməkdə məqsədimiz ananın fəryadıdır. Ana fəryad edir ki, yerli icra orqanları baxmır. Yəni bunu mən sizə çatdırdım. Düşünürəm ki, bu kadrları hər bir məmurlar izləyəcək. Düşünürəm ki, əsasən də Pirallahı rayon icra hakimiyyətinin diqqətinə çatacaq və bu ailə ən azından bu qazla nə böyük bir ev tikdirmək tələb eləmir, başqa bir şeylər tələb eləmir. Bir dənə qaz çəkilməsin, texniki şərti var, hər şey qanun şəkildədir. Buradan bir dənə 240 metrlik məsafədən bir qaz durbasını alıb gətirmək, mən elə buradan xeyirsevər insanlara da səslənirəm. Görünür ki, yəni rayon rəhbərliyi etmirsə, buradan xeyirsevər insanlara səslənirəm ki, bu aniyə, bu doğrudan da ehtiyaclı bir anadır. Həqiqətən, yəni övladı bu dəqiqə kadrlarda da görürsünüz, qızı orada o cür nə ağır əməliyyatlarda xəstədir. Bilirsiniz ki, o xəstəliyin də aqibəti necədir. Digər bir tərəfdən həyat yoldaşı Qarabağ veteranıdır. Özü orada can qoymuş bir insan olub. Bugün ailənin tərkibində 12 nəfər insan var. 300, nə bilim, neçə manat? 337 manatdan dolanmaq həqiqətən də çətindir. Mən bunu çox uzatmaq istəmirəm. Mən buradan səslənirəm xeyirsevər insanlara. Eyni zamanda da rayon icra hakimiyyətinə səslənirəm ki, mən düşünürəm ki, bu elə bir çətin də bir məsələ deyil. Bu qədər, bu xırda bir məsələni bu qədər mətbuatda böyütmək, yəni gərəksiz idi. Amma bunu mən elə hesab edirəm ki, rayon icra hakimiyyəti yox, onun ətrafındakı olan məmurlar məhz rayon icra hakimiyyətinin nüfuzuna xələl gəlməsi, adının mətbuatda hallanmasının istəyi, yəni onlar bu şəraiti yaradırlar. Ona görə də dəyərli izləyicilər, nəsə sözüm? Bir dəqiqə oğlum. Canan icra başçısı mənə dedi ki, sanki pol vurulub, patolog vurulub, qapı qoyulub. Dedim canan başçısı, ona elə məlumat verirlər, onun xəbəri yoxdur. Dedim canan başçısı, gəl gedək, nə qapı, nə pol, nə patolog. Mən materialı borcu almışam. Onun yanındakı ətrafındakı məmurlar
məlumat verdim, onun üçün pol vurmuşuq, qapı qoymuşuq, evin təmir eləmişik. Bəli, mən də dedim, bax, stroykadan gedib odun yerini aldığım taxtaları uşağın bir-bir seçib, bu da pol vurub. Bax, tikintilərə görə, bax. Bu baralar çəkin. Tikintilər üçün. Ana, bax, bunların hamısını kim vurub? Oğlum vurub. Bunların hamısını oğlunuz? Bəli, hamısı oğlunuz. Bu materiallar, bu taxtaları aradın? Bu taxtaları, tikintilərdə getmişəm, yalvarmışam odun üçün. Qaz olmadığına görə. Oranı da çəkin. Odun yandırıram. Hə, tikintilərdən gedib demişsiniz, xarş eləmişsiniz. Onlar sənə də belə köhnə materiallar. Köhnə material veriblər. Onu rəhmətli yoldaşım vurub. İndi kərtənkələdə zatdır, düşür uşaqlarının üstünə. Özü görürsünüz, körpə tipillər var burada. Aha, aydın da kifayət. Sonra, mənim sudan da şikayətim var. Gəl, bəl. Hə. O da suyu. Demək, başçıya məlumat verirlər ki, rayon icra hakimiyyətinə yerli məmurlar üçün məlumat verir ki, cənab başçı, biz onun üçün evdə pol vurdurmuşuq, patolog vurdurmuşuq, qapı qoydurmuşuq. Amma belə görür ki, yəni yerli icra hakimiyyəti, yerli məmurlar icra hakimiyyətini aldadırlar. Yalanı məlumat edir. Aydındır. Mən də qədim, cənab başçı, şükür əlhamdülillah maşınımız da var. Ən şeysəl, laf belə mən taksi tutar. Yox, aydındır. O dediyiniz, o dediyiniz artıq göz qabağındadır. İndi cənab başçının da diqqətinə çatdıracaq məsələn. Deyin, görüm, digər məsələ nə deyirdiniz? Digər məsələ, oğlum, neçə vaxtdır su yaxşı gəlirdi. 2 ilə yaxındır. Sudan çox əziyyət edirib. Su aydın məsələdir, bugün Azərbaycanda problemə çıxır. Yox, məndə pastiyanı su var idi. Pastiyanı, sağ olsun, nazir, brigad vermişdi, qorxmaq istəyirəm, mənə su çəkildi. İndi qazona su gedir saat 11-ə kimi, taşan ki 12-ə kimi su var. O da baxın, mən suyu getmişəm, borca dükandan almışam. Ki uşaqlar, körpə uşaq var idi, su gəlmədi. Qonşularına da gəlmir? Yox, lina var ayrı, ora pastiyanı gəlir, bizə gəlmir. Baba, su gəlmir. Bəli, pastiyanı mənim suyum, gələn suyum, indi 12-də o su bağlanır. Sizcə hara gedir bu sular? Hara gedir, parmitrara. Əgər mənə bir şey olsa, onu bilin ki, elə bu rayonun böyüklər nəsə eləyiblər. Allahın nə ola bilər? Allahdan mən heç nə qorxmuram. Dedi, məni çox hədələyiblər, çox mənə təhqir eləyiblər bu körfələrimə görə, bağlarına görə. Sənə təhdid eləyiblər ki, sən müraciət eləmə, şikayət eləmə. Hə, şikayət eləmə, müraciət eləmə heç yana. Salam, xoş gördük, dəyərli izləyicilər. Demək, biz hazırda durduğumuz yer Pirallahı rayonudur. Pirallahı rayonunun arxamda gördüyünüz kimi rayon icra hakimiyyətinin qarşısındayıq. Bizim burada olmağımızın səbəbi də vətəndaş müraciəti ilə bağlı rayonda Xankişiyeva Tamella Agat qızının müraciəti ilə bağlı gəlmişdik. Vətəndaşın problemləri ilə yaxından tanış olduq və qarşı tərəfin mövqeyini bilmək üçün ki, yəni bir neçə iddiaları var idi. O iddiaları araşdırmaq üçün, məsələlərə aydınlıq gətirilməsi üçün rayon icra hakimiyyətinə gəldik ki, mətbuat nümayəndəsi olaraq məsələnin ki, qaranlıq qalan tərəflərinə aydınlıq gəlsin. Amma təəssüflər olsun ki, rayon icra hakimiyyətində bizim qarşımıza çıxan polis oldu, bizə cavab verən polis əməkdaşı oldu, düzdür, bir hüquq şöbəsinin müdürü çıxdı bizə, məlumat nə ilə bağlıdır, soruşdu. Biz məlumatı verdikdə ki, yəni bu məsələdən artıq rayon rəhbərini də məlumatlandırmaq istəyirik, mavini də. Təəssüflər olsun ki, bizə gözdə cavabını verdilər ki, gözlüyün məruz eləyək. Biz yarım saatdan artıq burada gözləyirik, yarım saatdan artıq da biz gözləyirik. Bir səlahiyyətli şəxs çıxıb demir ki, rayon rəhbəri sizi qəbul edəcək, yoxsa yox. Ona görə də yəni bizim burada olmağımızın səbəblərini sizə məlumat verdik. Ümidvarıq ki, yəni rayon rəhbəri bizim çəkilişdən sonra görər ki, bu mətbuata qarşı bir hörmətsizlikdir. Mətbuat hər zaman istəyir ki, qarşı tərəfində mövqeyini işıqlandırsın, örgənsin və sonra işıqlandırsın. Amma təəssüflər olsun ki, Pirallahı rayon icra hakimiyyəti bu məsələni istəmədi, bu bizi qəbul etmədi. Ona görə də dəyərli izləyicilər, bunu biz sizin diqqətinizə çatdırdıq. Təşəkkür edirik, sağ olun.
Değerli izleyiciler, ben sizden artık derecede xahiş edirəm ki, bizim bu cür videolarımızı beğenin, paylaşın ki, aidiyyatı qurumların diqqətinə tez bir zamanda çatsın ki, bu cür əziyyət çəkən, bu cür problemli ailələr problemlərdən kənarda qalsınlar. Ən azından yerli məmurlar öz işlərinə məsuliyyətlə yanaşmalıdırlar. Digər bir tərəfdən də mən öz tərəfimdən müraciət edirəm ki, xeyirsevər insanlar bu cür ailələri öz də bu cür bir ağır bir vaxtda, karantin bir rejimində köməklik etmək hər bir şəxsin insanlıq borcudur. Beləliklə, təşəkkür edirəm. Bugün bu məsələni sizin diqqətinizə çatdırdıq. Videomuzu paylaşmağı unutmayın.